Biz kalmış Gerbi'nin, Rusya'nın, İran'ın, Şergin, Çin'in, Japonya'nın belə deyək de, bütün maddi və mənəvi nə deyək, istilasında izah edə bildim. Məsələn, bax, iki qonşudur. Biri Şərq adət-ənənəsindən yaşayır, biri Qərblə yaşayır, biri Marsla yaşayır. Bizim yoxdur axı, ümumi, məsələn, siz, indi sizin dönem daha yaxşı xatırlayın. Xatırlayırsınız, bir Sovet gənci obrazı var idi da, Sovet gənci obrazı. İndi bizdəki obraz nədir? Bax, kimdir bizim simvolumuz? Kişilik simvolumuz kimdir? Qadınlıq simvolumuz kimdir? Mərdlik, qəhrəmanlıq simvollarımız kimdir? Yoxdur, dəyərlərimiz xaosdur. Məsəl üçün, biri deyir ki, qaçaq nəbi bizi kişilik dəyəridir, o biri deyir ki, qaçaq nəbinin həyat yoldaşı belə eləyir. Biri durur deyir ki, məsəl üçün deyək, Koroğlu bizim əfsanəvi qəhrəmanımızdır, biri deyir ki, o kişi olsaydı, üzr istəyirəm, qadının nə işi var ki ilə. Yəni, baxın, hər dəyərimiz, biri deyir Səməd Vurğun böyük şairdir, biri deyir Səməd Vurğun Mikayıl Müşfiqi satıb. Yəni, Aygün xanım, mən dediyim nədir? Baxın, biz vakumdayıq, mənəvi bir vakumda, mənəvi bir boşluqdayıq. Bizim, bax, biz deyə bilərik, Türk adətənələrindən yaşayırıq, deyə bilərik, Türk törəsindən yaşayırıq. Ki aileye göre değişir de kim yaşar kim Deyə, yaşamır. Yok, cəmiyyətimiz deyə yok bilmərik cəmiyyət de. Deyə bilmərik tabii ki. Deyə bilərik cəmiyyətimiz İslam değerlerinden Qatiyyə. Yaşayır, deyə bilmərik. Deyə bilərik Rus kavurdu mədəniyyəti, o komünist mədəniyyətindən yaşayırıq, deyə bilmərik. Deyə bilərik Qərb, Amerika, Avropa, deyə O da bilmərik. değil. Biz nə dəyərlərdir be bizdəki? Baxın, var da indi dəyərlər, sivilizasiya. Nədir biz qalmışıq arada Əslində bələdə? bunların sintezini en güzel şekilde, yani bizim orta statistik Azerbaycanlı ailəsini götürsən ki, o Bəli. dilinə hörmət eləyir, mədəniyyətinə hörmət eləyir, çağdaş dünyanın bir parçası olmaq istəyir, dini dəyərlərinə saygı duyur. O elə əsl Azərbaycanlı simvoludur da. Yəni modeli odur. Ama bunların hansındasa ayar qaçanda həqiqətən xaotik bir vəziyyət Biz yaranır siz söylədiyiniz nümunələrimizə kimi. baxaq da, Aygün xanım. Baxın, biz yəqin ki, məsəl üçün deyək də, bəlli bir dönəmin gəncləri böyüyəndə hamı deyir, mən Müslüm Maqomayev olacağım da, bizim bu Müslüm, Allah rəhmət eləsin, Müslüm Maqomayev. Bəziləri deyib Zeynəb Xanlarov olacağım, bəziləri Flora Kərimov olacağım. Yəni də onları oxşamaq istəyirlər. Və yaxud məsələn, Rasim Balayev özünü oxşamaq. Yəni, bu bir qəhrəman obrazlar var, Gagarin simvollar. olmaq istəyənlər Məsələn, də var. Qagarinlər, yəni də, məsəl üçün, o Sovet dönəmində öz qəhrəmanları var. Məsələn, Tereşkova da var, Valentin Tereşkova. Yəni, indi, bax, indi bizim kimi oxşamağa çalışırıq? Ya oğru aləmi deyilən, oğlanlarımız oğru aləmi deyilən o stilə oxşamaq istəyirlər. Qızlarımız da efirlərdən o müğənni dediklərimiz filan dediklərimiz o Yeri yəni gəlmişkən Tofiq Bey adlı bir seyircimiz yazıb ki, televiziyalar günahkardır bu məsələrdə, xoş gəldim, 2 aydır pozğunları reklam eləyir. Məsəl üçün. Baxın, Yox, yəni yəni kimi... Azər İbrahim də yazır ki, salam Aygün xanım, Tural Bey, efir əhli xoş gördük. Pərviz Hüseynov yazır, deyir, məlum məsələdə cəmiyyətdə qıcıq yaradıb, adını zarafat qoysalar da cinayət xarakteridir. Yox, yox, Bu cinayət hadisə ilə xarakteridir, bağlı bir yazıb hürqanlıqdır. hörmətli seyircimiz. Yəni, Dostlar, 300-də yaxın seyirci, baxın, 100 bəyənməmiz var. Lütfən sürətlə bu bəyən edin ki, bu xırda söhbət daha çox xuliqanlıqdır da bu cəza verilməlidir. Orada əgər yaşı çatmırsa, indi qanunvericilikdə var, valideynləri də mütləq bu məsələyə cəlb olunmalıdır. Çünki o yetkinlik yaşına çatmayanda valideyn də bu prosesə qoşulmalıdır. Digər məsələ də araşdırılmalıdır. O biri qızın bu qızı. Yəni bilirsiniz. Yəni olan ikisinə amma, də əslində oldu. İndi bugün Aygün xanım, faktik olaraq məsələn, paylaşılmaqla o da qınaq obyektinə gəldi. Yəni biz onu istəyirik ki, biz ona görə cəzanı deyirik ki, cəza mütləq bəli. Bu təkrarlanmasın. İnsanlar bilsinlər ki, bu addımı atsalar, o cəzadan onlar da çəkəcəklər. Yəni cəza buna görə. Zaten o qız Dilarəyə cəza verildi də. Dilarənin şəkli hər yanda. Hamı Yəni valideynliyi onu yetişdirən uşaq, o da bir cür belə deyə baskı altındadır. Amma bilirsiniz baxın Alev Elatlı da səfərləmiş. O qəşəng bir söz var. Deyir ki bir varlı Alat. Qardaşla kasıb qardaşın ata mirasını bərabər bölməsi ədalətlidir, amma halal deyil. Düzdür ya yox. Yəni birinin ehtiyacı Zaten çoxdur, varlıdır, da, birinin ehtiyacı Az yoxdur miras, amma atadır deyə bərabər 50-50-yə bölünürsə bu ədalətlidir, amma bu mərhəmətli deyil, bu halal deyil, izah edə bilirəm. Yəni biz, baxın, cəmiyyətimizə elə ədalət və yaxud filəndən daha çox mərhəmət öyrətməliyik, insaf öyrətməliyik, empati öyrətməliyik, özünü onun yerinə qoymaq. Yəni axı biz belə deyil, yenə deyil, mən... Bəlkə mən yaşlaşmışam, əslində o qədər yaş da deyiləm, 41 yaşım var. Amma Aygün xanım yenə deyirəm, baxın, bizim qonşuluq mədəniyyətimiz,
Bəli. Sıradan çıxıb, biz qonşuları qapını döyürdük ki, bizə yarım dənə çörək verdi. Ya qonşu bizə gəlir, xatırız yarım çörək, ya duz istəyirdi, peçok istəyirdi, yağ istəyirdi. Ya da bir şey pişirdi, ya götürüb qonaq. Götürüb, məsələn, kebab bizim məhəllədə kebab, məsələn, məhəllə evində yaşadı. Yəni evdə kebab çəkmədik ki. Kimcə kebab çəkirdisə, məcbur idi ki, hər evə bir tikə ver. Əgər hər evə bir tikə verə bilmirdisə, özünə binəm kebabı var isə çəkmirdi. Yəni ki, qarışıq, yəni biz baxın, o mərhəmət hissi oradan oyanır da.